Azərbaycan Texnologiya Universitetində açıq qapı günü təşkil olunub. Ali təhsil ocağında imtahanların gedişatını tələbələrlə yanaşı abituriyentlər və onların valideynləri, ictimaiyyət nümayəndələri izləyiblər. İyulun 5-nədək davam edəcək imtahan sessiyasında əyani və qiyabi bölmə üzrə ümumilikdə 2500-ədək tələbənin biliyi qiymətləndiriləcək. Həm kompüter vasitəsilə, test üsulu ilə, həm də yazılı formada aparılan imtahanlarda obyektivliyin təmin olunması üçün bütün zəruri tədbirlər görülür. İmtahan qərargahı, apellyasiya komissiyası və qaynar xətt yaradılıb.